Bugün də hər zaman olduğu kimi gənclərə dəstək olmaq arzusu ilə daha yeni bir gənc müğənni qonağımız var. Gözəl istedadı olan Fərid Quliyev buyursun. Xoş gəlmişsən Fərid. Axşamınız xeyir olsun Könül xanım. Xoş gördük sizi və bu gözəl dəyərli tamaşaçılarımızı, gözəl musiqiçilərimizi salamlayıram. Çox xoşalam ki, bugünkü gündə mən də buradayım. Sağ ol, çox sağ ol, buyur əyləş. İstəyirəm, Fərid, səndən danışaq. Sən lap yeni qədəmlərin qoysan. İlk öncə sənə də arzu edirəm ki, qismət olsun, Nadir müəllim mahnılarla ifa eləyəsən, inşallah. Çox sağ olun, Könül xanım. Mən bir daha vurğulayım ki, bugünkü gündə çox xoşalam ki, məni belə gözəl sənətkarlarla bugünkü günə dəvət eləmişsiniz. Musiqiçilərimizi də bir daha salamlayıram. Efir vasitəsilə bizi seyr edən bütün tamaşaçıları salamlayıram. Elədir, mən düzdür, müsabiqə iştirakçısı olmuşam. Yeni ulduz. Bəli, yeni ulduz iştirakçısı olmuşam. Yəni, son 5-liyə kimi də gəlmişəm. Ondan sonra da bir müddət, yəni mən Azərbaycanda olmamışam. Belə deyək də, yəni, bu kiçicik sənətimizin biznes tərəfini tutub, gedib Rusiyada çalışmışam. İndi son bir 5-6 aydır gəlmişəm. Yeni mahnılar yazdırmışam, klip çəkdirmişəm, Lizer kanalında da yayınlanıb klipim. İnşallah qismət olar Nadir müəllimdən də bir musiqi. Sənə, inşallah. Sənə uğurlar, eşidək səni, gözəl bir ifa gəlsin. Mən indi icazələrinizi qeyd edəyim. Ayşə adlı bir mahnı var, bu belə deyək, əski türk musiqisidir. Bunu bizim mərhum sənətkarımız Gülağa Məmmədov oxuyub tango ritmində. Mən onu belə deyək, Basanova ritmində yeni aranjmanla ifa etmişəm, klip də çəkmişik buna. Məmnuniyyətlə. Münsüllər həyatı, oturub səni dinləyirik. Çox sağ olun. Buyur. Hər zaman yaşayardım, onun eşqi ilə hər zaman gülərdim, onun eşqi ilə hər zaman sevilərdim, onun eşqi ilə aman Allah nələr gəldi, zavallı başıma yar gəl. Nə gözəlsən Ayşəm, nə qəşəngsən Ayşəm, səni məndən, məni səndən ayırdılar. Ayşəm mənə bax, Ayşəm mənə bax, mənə bax, mənə bax.
Və yeri gəlmişkən Fərid istəyirəm xüsusilə qeyd eləyək. Sən gözəl sənətkarımız, dəyərli sənətkarımız Razi Şükürovun bacısı oğlusan, eləmi? Burdanca salamlayırıq onu, Allah ona can sağlığı versin, gözəl sənətkarımızı. Bəli, mən təsadüfi deyil də bu sənətə addım atmağı. Mən dayından yəqin ki, babam da, bəli, babam da Qarabağ xanəndəsi olub, dövrünün xanəndəsi olub, dövrünün əməkdar artisti olub, eləcə də dayım Razi Şükürov. Kim olub baban? Babam Sahib Şükürov. Xan Şuşinskin, o dövrün, Sahib Şükürov babam olub, eləcə də dayım Razi Şükürov. Mən də çalışıram ki, onların... Deməli, bu ocaqdan gələn sudan gəlir, kökdən gəlir sənin bu istedadın, sənə uğurlar, yenə də uğurlar arzu edirik. Təşəkkür edirəm, bir daha təşəkkür edirik. Mən sizə təşəkkür edirəm. Və gəlsin, gözəl ifa, növbəti musiqi gəlsin sənə. İlk eşqim adlanır növbəti musiqimi, sözləri Aydın Arslanındır. Musiqisi də ki, bizim dostumuz Tunarındır. Nə gözəl, məmnuniyyətlə işləyək. Şair dostum götür yaz talimden, kısmetimden. Yandı kerem, yandı saz, alovlanıp hasretimden. Şair dostum götür yaz talimden, kısmetimden. Yandı kerem, yandı saz, alovlanıp hasretimden. Dastanlara mevzudur ilk eşkim, benim için olmayan arzudur. Unutulmaz rüyadı ilk eşkim, benim tam özge bir dünyadır. Dastanlara mevzudur ilk eşkim, benim için olmayan arzudur. Unutulmaz rüyadı ilk eşkim, benim tam özge bir dünyadır. Yarım gidip gelmeyecek, bilirim ki dönmeyecek. Ama onu benim kimi başka biri sevmeyecek. Yarım gidip gelmeyecek, bilirim ki dönmeyecek. Ama onu benim kimi başka biri sətir. Məcnunlardan söz düşəndə məni də bir misal gətir. Şair dostum götür yaz həyatımı sətir sətir. Məcnunlardan söz düşəndə məni də bir misal gətir. Dastanlara mövzudur ilk eşkim, mənim için olmayan arzudur. Unutulmaz rüyada ilk eşkim, benim tam özge bir dünyadır. Dastanlara mevzudur ilk eşkim, benim için olmayan arzudur. Unutulmaz rüyada ilk eşkim, benim tam özge bir dünyadır. Yarım gidip gelmeyecek, bilirim ki dönmeyecek. Ama onu benim kimi başka biri sevmeyecek. Yarım gidip gelmeyecek, bilirim ki dönmeyecek. Ama onu benim kimi başka biri sevmeyecek.
yürüyecek. Gel yok ile hicranını. Çok sağ, sağ ol. Çok teşekkür ederim Ferit. Sağ ol. İstedatlı gençleri görəndə ürəyimiz açılır. Ay təşəkkürlər. Eşq olsun, var olun, sağ olun, salamat qalın.